Salam əziz caz sevərlər. Caz ulduzları verilişinə baxırsınız. Bu dəfə mən Tofiq Həsənsoyun qonağı Azərbaycan televiziyasının tərkibində fəaliyyət göstərən İstrada Simfonik Orkestrinin dirijoru Aydın Manaflıdır. Aydın müəllim, xoş gəlmişsiniz bizim verilişə. Salam sizə. Salam Tofiq. Aydın müəllim, mən istəyirəm söhbətimizə başlayaq sizin ailə mühitinizdə. Çünki mən bilirəm ki, siz elə bir şəxsin övladısınız ki, məhz evinizdə hər zaman musiqi olub, hər zaman caz olub, strada musiqisi və əsl keyfiyyətli musiqiyə qulaq asmışsınız. Sizin atanız Kamal Manaflı uzun illər Nizami Kino Teatrında fəaliyyət göstərən orkestrin rəhbəri olub və bir çox musiqiçilərlə çalışıb. Bax, istəyirəm danışasınız, məhz tutaq ki, bax, atanızın qulaq asdığı musiqiyə, evdəki mühit, tutaq ki, bax, evə hansı musiqiçilər o vaxt qonaq gələrdi, caz musiqiçilər, hansı caz kompozisiyalar səslənərdi? Yo, bizdə papam, atamın qonaqları çox gəldi və əsas elə caz, estrada musikantları gəldilər bizə. Onun elə içində elə şey kontrabas çalan vardı bizdə, İlyas Quseynov, o Vagif Musavazadə bir dəfə gəlmişdi bizə. Mən uşaq idim, sonra müğənni Anadolu Qəniyev. Anadolu Qəniyev də gəlmişdi bizə. Şəhətdə Rafat Əkşiyev piyanı çalan. Həm də müğənni, vakalçı. Həm vakalçı idi, hə. Yo, adamlar çox idi. Aslanı, əsas bizdə elə caz, estrada musiqi səslənirdi həmişə. Çünki papam həm ifa edirdi klarnetdə bu bütün mahnıları, bütün estrada, caz musiqini bilirdi, həm sevirdi. Çünki 56-cı ildə bizdə dövlət estrada orkestri yarananda Rauf Hacıv rəhbərliyinə elə atam birinci sastavda elə o idi. Klarnetdə ifa edirdi yoxsa saksafonda? Yox, həm klarnet, həm saksafonda idi. Orada 5 saksafon, 3 truba, 3 trombon idi, bir də simli alətlər. Sonra Rauf Qacıydan sonra rəhbər gəldi, Rəşid Beybutov. Atam orada bir 6 il çalışdı. Ümumiyyətlə, o orkestrdə daha çox Nizami Kino Teatrı və Azərbaycan Kino Teatrında çalışan orkestrlərin üzvləri. Üzvləri də var idi, hə. Rauf Əcüyev, onlara dəvət edirdi, Kemal müəllim də. Cəmi 4 Kino Teatrda bizdə orkestr var idi. Yəni, Nizamidə, Azərbaycanda, Vətəndə, bir də Arazda. Arazda gelir de ancak halk çalı aletleri, kalanlar ancak estrada orkestriydi. Yani her seanstan kabak? Her gün bir yarım saat, 20 dakika çaldılar. Camant doluydu. Daha böyle bir vəziyyət var idi ki, o zamanın camantı mənim danışırdı ki, biz gelirdi Nizami Kino Teatrı, bilet alırdık kinoya, ancak gelip orkestri kulağı asırdık. Sonra oca kino başlarına bir çıl gelirdik. Kinoya artıq biz baxdıq. Yəni, əsas məqsəd edək musiqiyə qulaq asmadır. Məqsəd musiqiyə, sənə atıva qulaq asırdıq. Kamal müəllim, nə qədər rəhbəri elədi Nizami Kino Teatrında kino orkestrə? Deməli, oca estrada orkestrədə 56-dan 62-yə dən işlədi. Sonra mən anadan oldum 62-də, bir daha bəsdir. Bu qastrol gəzdi, fikrini ailəyə yönədi. Gərək oca oturum evdə. İyi, orkestr vardı Nizami'də, getdi orada, daha da güclendirdi orkestri. Həm özü də başladı, orada da ifa edin. Ümumiyyətlə, improvizə edə bilirdi mi? Yox, ancaq notla. İmprovizə bizdə çox muzikantlar, nəfəsli alətlərdə, çox az idi, ancaq var idi. Sənin Tofiq Şabanov var idi, mən bilirəm ki. Tofiqin, hə, Tofiq biraz atandan cavan idi. Sonra papağın vaxtında Pərviz Rustanbekov var idi belə. O improvizə edirdi. O aləti götürəndə sonra güclə, uca siyan, uca pərdə bağlanır, o silahını ifa edir, ifa edir, tutara bilmir də fikrini bitirə bilmir. Yazıq, götürürlər, speaker deyirlər ona, adı Pərviz idi. Pika davaya, gəl. Piro da deyirdilər hətta ona, Piro istəmələrini. Atam Pika kimi. Beləliklə, siz özünüzlə bu musiqiyə qaynib qarşımağa başladınız və necə oldu ki, atanız razılıq verdi ki, siz davam edəsiniz onun yolunu? Necə? Deməli, 77-də mən ilk dəfə Leningraddə olmuşam. Girdim, orada bir dükkan var, Qastinli Dvor. Bir plasinka gördüm, Louis Armstrong'un plasinkası sarı rəngdəydi. 1 manat 95 köpiyə idi. İndənə kimi yadınızda saxlanırsınız? Yadımdadır, çünki axırıncı pul idi. Mən də verdim o plasinka, dedim, muzika, bunu tanımırdım mən, 14 yaşım var idi. İstəyirdim qulaq asım, aldım plasinkanı, gəldi sonra Bakıya.
блюздар, Бейки стрит блюз, потом блюз жестяной крыши, All of Me, да? Свинг, джаз. Да, были, тем более, орда Диксилен Цеслен, да. Çok hoşuma geldi. Diyorum yok ya bu müzika kakot yüreğime yattı. Başladım mağrılamağa, daha da çok mağrılamağa. Sonra hocam mektebde, ben Bülbül Adnan mektebde okuyordum. Orada uşaqlarla biraz başladık improvize eləməyə. Orada bir piyano çalan rəhmətli vardı, Rövşən Qabibov. O mənə daha da şeydi, padişkə edirdi mənə ki. Sizə dəstək oldu. Mən istəyərdim elə, işimizin əvvəlində sizin Azərbaycan biz əgər bir qiymətlərdən, orkestrlərdən danışdıqsa, elə bizim televiziyamızın tərkibində olan orkestrində olan bir çıxışınızı tamaşaçılara təqdim edək, ardınca söhbətlərimizi davam etdirərik. Buyurun. Aydın mənim, mən bilirəm ki, siz vaxtilə bizim caz şəhəri adlandırdığımız Bakımıza təşrif buyuran bir çox orkestrlərin və yaxud musiqiçilərin verdikləri konsertlərdə olmuşsunuz. Həmin o caz konsertlərlə bağlı özünüzün təəssüratlarınız və xatirələriniz var. Danışıram. Bax, onlardan hansılarını xatırlayırsınız, deyə bilərsiniz? Deməli, mən 5-ci, 6-cı sinifdəydim. Atam mənim, hər şey atamla bağlıdır. Hı-hı. Bir Texas'tan, Amerika'dan, Texas'tan studentski orkestr gelip. Hansısa üniversitenin orkestri gelip. İstiyorsan durum, işleyirəm. Hələli mən eşini başa çıkmırdım. Apar məni. Ha, oturduk orada, biz ya 5-ci, 6-cı sırada oturmuşduk. Mat kaldım onların ifa eləməkdən. Və bir çox peşəkar musiqiçilər deyir ki, bu tələbə orkestri elə bir şəkər ifa edirdi ki, sanki məndər qalırdı. Yox, çünki belə qulaq astım, çox məhdən qaldım. Nə mənim xoşuma gəldi, vəbşə şey oldum. Bariton saksafonda qız çalırdı. Qız çalırdı, hə. Sonra 77 idi, 78 idi, yenə də mənim atam deyir, BB King gəlir.
Mən sizə deyim tarixi 1979-cu ilin Mart ayının əvvəllərində gəldim. Dəvr 79. Sən ola bilər, 8-ci sinifdə idim mən. Mən isə 77-ci. 77, hə. Deməli, BB King gələndə atam da mənə apardı orada. Uf, o konsertdən qarşı elə ləzzət aldıq. Nintoku mənə. Nə ifadə edir? Blues ifadə edir? Blues, ancaq, yox, ancaq blueslar. Əvvəl Sparkistrovunla gedirdi. Onda deməli, iki truba idi, iki saksafon, tenor, bariton və bir trombon. Trombon niyəsə ortada durmuşdu. Cavan oğlan idi, hiss olunur ki, cavan. Onun hamı belə söz atırdı, o yanma. O da utana-utana çalır, nur. Əjdaha idilər də hamısı da. Yüksək peşəkarlı. Hə, peşəkarlı. Sonra o BB King çıxdı, o çox kök bir kişi idi. Kök idi, hə. Dolu bir kişi idi. Öz sənətini göstərdi. Həm gitarı da ifa edirdi, həm də vokaldı. Həm oxuyurdu, həm. Əvvəlisində həmin görüntülər, demək, mən sizə deyim, Bakıda Martın əvvəlində o konsert verir, ardınca 2 gün sonra gedir Tbilisiyə. Və Tbilisidə, daha sonra bir neçə Sovet şəhərlərində olub və Tbilisidə olan konsert hələ də durur. Durur. Mən sizə onun YouTube-dan olan linkini ataram və təxminən eyni proqramdır. Bakıda olan eyni proqramla orada çox maraqlı, çox belə, hoşum ləzzət aldıq o konsertdə. Sonra axırda bilmirəm, danışım onu, danışmayım. Biz Amerikanları duruşu ikinci dəfə görmüşük də, birinci studentlər gəlmişdilər, bu da profesionallar gəldilər, hamısı qara. İlk konsertin əvvəlində sağ olaşır bizikdən, deyil, cədər, sağ olun, getdim də, nə qədər nabiz çağırır. Çünki tamaşaçılar alqışlı onu səhniyə dəvət edirdilər. Biri də bizimki nəsə səhniyə cümdü. Tamaşaçılardır. Tamaşaçılardır, Baraban Şikinin yanına. Tutdu onun əlindən. Şeyləri var idi. Baraq çubuqları. Aldı onun əlindən. Neynisən, kişi dedi, verin mənimdir. Zənciyə belə, nə qədər, mənimdir. İlk açdı zaten. Huliganlıq edir. Huliganlıq edir. O da belə mahkəmə, cəhənnəm, neyini mənəcə aldı. Yəni, bu dərəcədə caz fanatları olub, bəzən fanatlar fanatizmin o dərəcədə dərinliyinə girirlər ki, heç onları maraqlandırmır. Bu qıraqda necə görsənə bilə. Mən bilirəm, siz hətta sonradan Bakıda 90-cı illərdə artıq müstəqillik qazanandan sonra belə bir caz klubumuz olub, keçmiş Zevin küçəsində, Azərbaycan Kino Teatrının yanında olan Karavan caz klubu. Və orada siz çalırdınız, Zeyfuya gedirdiniz. Yox, mən orada işləmirdim. Cəmal, hər gün orada caz musiqi gedirdi. Məsələn, iki gün Salman ifa edirdi, iki gün Akif də deyəsən orada ifa edir. Həmişə biz gəlirdik. Həmin mühitin əhatəsindəyik. Mən yadımda da mən orada çıxış elədim. Vaqif Mustafazadənin Mart ayı idi. Onun bacısı adı yanımda deyil. Afakhan. Afakhanım orada konsert təşkil elədim. Mən orada çıxış etdim. Deməli, Cavan Zeynalı mənə kömək elədi. Sergey Krasinski barabanda, Sultanov, Rauf basda. Bir-iki nəsir mən ifa elədim. Yox, belə şey yaxşı keçdi. Ancaq həmişə orada mən işləmirdim. Amma Karavan klubunda sizin çıxışınızı özündə əks etdirən bir lent yazısı var. Mən istərdim onu nümayiş etdirək. Orada bir qədər siz belə deyək, swing, ənənəvi cazdan yox, daha çox belə deyək, soul, funk, bir qədər smooth jazz istiqamətində olan bir kompozisiya. O bir piyanin çalanla işləyirdim mən, İlgar Novruzovla. O mənim bu İstiqaməti yönətdi. İstiqaməti apardı. Mən əksəriyyətim, mən swingdən xoşum gəlir. Swing musiqisi, yəni ənənəvi cazdan. Belə klasik cazdan da. Bu isə davay biraz rock çalar, biraz funk çalar, oyanmıyor. Alındı. Bax, bu haqda indi az sonra danışaraq, təklif edirəm tamaşaçılarımıza həmin o Karavan Caz Klubundan olan atmosferə qərq olaq birlikdə.
Adem Hanım, siz verişimizin gedişatında B.B. King'in konserti barəsində danışdınız və həmin konsertdə tamaşaçı qismində iştirak edənlərin biri Vaqif Mustafazadə idi. Amma o biləndə ki, B.B. King'in Gürcüstanda konsert olacaq və eləmə tənbəllik buradan qataramin və gedib ora, Tbilisi də orada hətta İveriya mehmanxanasında təşkil olunmuş jam session-də iştirak edib, B.B. King onun şahidi olub, yəni Tomas Kuraşvili və Vaqif Mustafazadənin jam session-dəki çıxışını o hətta illər sonra vurğuluyordu. Hətta Amerikaya gedəndə müsahibəsində bunu qeyd eləmişdi ki, bir piyanoçu Vaqif Mustafazadə və kontrabasçı Tomas Kuraşvili mənim diqqətimi cəlb elədi. Mən bilirəm ki, siz Vaqif Mustafazadə ilə tanış olmuş, hətta baxmayaraq ki, sonda yeniyetmə idiniz, çox gənc idiniz. Amma onun konsertlərində, filarmoniyada olan Muğam qrupunun konsertlərində olmuşuz. Nə cürdür təəssüratlarınız, xatırlarınız? Olmuşam. Vaqif müəllim deməli, sırayla 4 konsert verdi. Birinci konsertdə düşmək mümkün olmadı. Bu onun birinci heyəti ilə olan idi mi? David Koifman, həmin olan, həmin birinci heyəti idi. Birinci saksofonist var idi orada, Eybatov gitarı da çalırdı. Hı-hı. Birinci günə mən düşə bilmədim konsertdə. Cəmaat elə bir ki, 1 may demonstrasiyası idi. Yəni, bu dərəcədə çox, böyük çox, bunu o konsertdə gərək sarayda eləyərdik. Sarayda eləsəydilər, orada da cəmaat dolardı. Olardı. Hı hı. Çünki kim istəyirdi, filarmoniya qəbul edə bilmədi. Bir-iki gündən həmin konsert təkrar olundu. Hı hı. Biz əvvəldən biletlərimizi aldıq. Nə musiqi istəyirdi, necə təsir bağışlayırdı? Öz müəllif kompozisiyalarını ifa edirdi, yoxsa standartlar? Həm standart vardı, həm müəllif şeyləri vardı. Hı hı. Deməli, ikinci hissənin əvvəli, deməli, çıxdılar 5 nəfər, o yadımdadır o. Deməli, oturdular. Həmişə aparıcı şey eləyirdi də, abilət eləyirdi ki, filan kompozisiya səslənəcək. Şot verir Vaqif, sonra deyir, prezidiyə nazivayca bez minya. Bez minya deyir, ah, bez minya. Ona görə durub gedirdi. Durub çıxıb gedirdi. İyi çalırdı ancaq bas, baraban, Eybatov. Aha. Bir də saksofon çalan. Maraqlı bir ştrik idi. Da, o ştriki güya, o yalından çıxdı ki, o birisi bez minyadır. Bu obrazlı bir yanaşmaydı. Da, konecna, su atripetirunu var ya. Da, i sonra Vaqif mənim nə qədər konsertləri vardı, hamısında mən olmuşam. Olmuşsun, evet. Da, bir dəfə Yaşıl Teatrda sonuncu konsert idi, deyəsən. Avqustun 26-sı idi, Yaşıl Teatrı. Hər konsertdən marağı biraz azalırdı. Tamaşaçılar az gəlirdi. Az gəlirdi. Zeliyon da Yaşıl Teatrda ümumiyyətcə bir 40 nəfər idi adam. Cəmi. Mən gəlmişdim, səsinə baxırdıq. Ancaq ürəyim başlayır ağrımağa ki, Vaqif müəllimə görə ki, Bəqəm, çox konsert verirdi, gəlir. Bilirsiniz, o dövrdə əslində filarmoniya az konsertlə əlaqəli idi və konsert müəyyən olunan bir plan var idi. Bax, sən ayda tutaq ki, bu qədər konsert verməlisən. Amma həm də nəzərə almaq lazımdır ki, tamaşaçıların marağı bir ayda nə qədər ola bilər? Yəni, konsertlərin müddətində də biraz fasilə olmalıdır. Amma o sonradan sizin dediyiniz o Yaşıl Teatrda və sonraki konsertlər artıq ikinci heyətlə idi. İkinci heyətdə isə o gəncəlləşdirirdi. İkinci heyət Pərviz barabanda idi. Gitarı da Əliskər idi, saksofon da Akif idi. Uca afişalar çıxmışdı, misal üçün ayın 20-si konsertdi. Akif konsertdən qabaq ayrıldı Vaqifdən, bilmirəm niyə. Bir səbəb, mən ondan soruşmuşam, bildirdi ki, o konservatoriyada imtihanlar verməli idi və ona görə ondan icazə almışdı. Ola bilər, ancaq bir dəfə konsert verdilər filarmoniyada, o gənc muzikantlarla. Sizdən bilirsiniz nəyə soruşmaq istəyirəm, Aydın müəllim? Mən olmamışam. Mənə maraqlıdır ki, artıq Vaqif Mustafazadə tutaq ki, yaradıcının son dövrlərində gənclərlə işləyirdi. Nəyə görə? Çünki həmin o gənclər də daha çox caz-rock musiqisinə qulaq asırdı. Bax, artıq 70-ci illərdə Bakıda, 80-ci illərdə bu musiqiyə maraq oyandı gənclərdə. Bax, siz də əslində həmin nəsin nümayəndəsiniz, amma siz daha çox ənənəvi caza qulaq asmışsınız. Klasik. Yəni, bax, müqayisə eləyəndə bu fərq nə dərəcədə hiss olunur gənclərin, bax, tutaq ki, daha çox rocka, caz-rocka meyli və swing musiqisinə meyli? Hər zamanın öz tələbləri var da. Bu, məsələn, 70-ci illərdə swinga, bossanova biz ürək yandırırdı. Sonra 80-90 rocka getdi. Nitoku bizə, bəlkə bütün dünya başladı. Miles Davis'in Weather Report'un təsiratında. O burada Miles Davis klasik cazdan sonra gəldi
bence. Ben, orada Luce gelmez öyle, klasikte kalan. Bu sizin mövqeyiniz ama bir çox var. Yok yok yok, tanışınlar, əcdadı, onun kimi muskanta, məncə truba çalıb olmayacak. No, her, məncə her zamanın öz tələbələri var da. Siz daha çox ənənəvi cazı seviyorsunuz, değil mi? Mən klasik cazı. O zaman mən təklif edirəm hazırda sizin vaxtıyla Salman Qəmbərovla birlikdə elə klasik caz nümunəsinə tamaşa edək və tamaşaçılarımız da həmin dünyaya bir növ səyahət etmiş olsunlar. Baxaq. Thank you.
Aydın müəllim, siz verilişimizin gedişatını vurguladınız ki, sizin atanız Kemal Manaflı vaxtilə Nizami kinoteatrında fəaliyyət göstərən orkestrin bədii rəhbəri idi və bilirəm ki, siz də bir müddət kinoteatrlarda olan orkestrlərdə çalışmışsınız. Nizamidə də çalışmışsınız deyəsən, bu artıq 80-ci illərin sonunda? Nizamidə yox, mən Harada? Nizamiyə deməli məktəbi bitirdim 81-ci ildə. Hı-hı. 81-də, 81-dən 90-cı ildə 9 il mən orada çalışdım. Sonra axır kinoteatr köçdü Xozraşota. Və sizi azad elədilər. Muskantara, muskantara. Yaxşı, o son 9 ildə də Big Band idi orada, yoxsa sırf akustik kiçik heyət? Yox, biz 3 dənə nəfəsli alət idi, bir ritm qrupa. Ritm qrupa 2 dənə oxuyan, 8-9 nəfər idi. O da ancaq estrada, əksəriyyət, məsələn, biz çıxırdıq kinodan qabaq ifa eləyirdi. Misal üçün, 4 mahnı, 4 əsər, onlardan biri gedirdi caz, 3 dənə mahnı. Çünki cazı çoxsu başa düşmürdü də. Burası o cazı biz özümüz üçün çalırdıq. Həm bu orkestrda Salman Qambarovla bir yerdə çalışırdıq biz. Amma sonradan siz bildiyim qədər ilə orkestrlərdə çalışmışsınız, söhbət Rəşid Beybunov rəhbərliyi etdiyi mahnı teatrındakı orkestrdən gedirdiniz. O daha çox estrada yönümlü bir kolleksiv idi, eləmi? Biz, hə, gedə bir ay mən çalışdım orada, sonra Rəşid Beybunov mən incidim, çıxdım oradan, uşaq idim. Mənə az maaş verdi. Ay ki, daha pulsuz işlə, heç bu Rəşid Beybunov işləsə. Təbii ki, indi evsənirsiniz. Ya, indi başa düşürəm mən ki, mən çox səhv bıraxdım ki, mən o budu kollektiv, o budu kişidən mən ayrıldım. Şah idim də, 22-23 yaşım var idi. Ancaq 86-da, deməli, Yaşıl Teatrın ikinci açılışında və biz iştirak edirdik. Dolayısıyla mən oradaydım. Mən orada iştirak edirdim. Akif'lə bir yerdə, elə bir... Boş bir yerdə ifa edirdik, Akif Süleyman Bey ilə. Ümumiyyətlə, nəfəsli alətlər barəsində danışanda, bax, siz improvizə etməyi, improvizələri, bilirsiniz, məktəbi yoxdur bu mənada. İmprovizə etməyi haradan öyrənirdiniz? Bu sadəcə qulaq asırdınız, dinləyərək həmin o frazaları kopyalayırdınız. Bu nə cür baş verirdi proses? Deməli, yaxşı muzikantlar, nəfəsli alətlər ifaçıları Tofiq Şabanov idi, bir də Arif Cahangirov. İşləyirdilər restoranlarda, şəxsən Moskva restoranı var bizdə. Mən hesab edirəm ki, Tofiq, mən dedə ayda 3-4 dəfə mən qaçırdım o restorana, otururdum, papadan bir 10-15 manı qopardırdım ki, gedim yalandan da kofi otururum ki... Qulaq asınız, əsas məqsəd həmin musiqiyə qulaq asmadır. Ancaq qulaq asmadır, çünki o bu əcdalar Tofiq Şabanov kimi, Arif Cahangirov kimi. Vagif Baranbadır Əliyev də. Yox, Vitali Volkov piyaninada. Çox qulaq asırdım. Dolayısıyla o improvizə eləməyə ancaq Tofiqdan bir-iki dəfə dərs aldım, Arifdən dərs aldım. Dərs deyəndə ki, mənə məsləhət verirdilər. Deyir, çox qulaq as, çox qulaq as. Mən başladım qulaq asma Charlie Parker-ə, Coltrane-ə. Charlie Parker-ın Coltrane çox çətin məsələdir. Bebop musiqisidir, biraz avantqardlıqda, Coltrane də meydana gəldi. Bebopdan. Daha mənim xoşuma gəldi, daha yaxın Aydın idi. Bu Sonny Rollins'ın ifaçısı. Bir də Cannonball Adderley. Onları qulaq asanda daha çatırdı. Mənim beynimə ki, bunu istifadə eləmək olar onların xotlarını, öz improvizaları da istifadə eləmək olar. Həmin gedişlərdən istifadə eləmək. Ancaq Parker'dən, Coltrane'dən mən başa düşmədim. Nə istəyirdilər? O musiqi bilirsiniz, bu sadəcə estetik zövq məsələsidir. Məsələn, Dizzy Gillespie, tutaq ki, bebop pionerlərindən biridir. O, yeni musiqi cərəyanlarının, tutaq ki, free jazzı başa düşmür. Deyirdi, bu nədir? Bu həmişə olub. Caz musiqisi çox şaxəlidir və onun müxtəlif istiqamətləri var və hər istiqamətin daşıyıcısı bir növ ondan sonra gələn musiqini bəyənmirdi deməyəsə, sadəcə başa düşə bilmirdi. Məsələn, Louis Armstrong bebopu başa düşə bilmirdi. O deyirdi ki, nə ifa edirsə, Charlie, bu qədər, niyə bu qədər texniki virtuosluq nümayiş etdi, bu qədər sürətlə nə ifa eləməyə, nə gərək var? Amma məsələ bundadır ki, onlar tamam başqa bir, vacib bir istiqamətə yol açdılar və sonradan siz bizim televiziyanın orkestrində də fəaliyyətinizdə seçildiniz və bugün də oradasınız, elə mi? Oradayam, hə. Mənə dirijor təyin edirlər. Dedilər ki, bu orkestr, sən işlə orkestrindən, orkestri biraz qaldır, ifaçılıq barəsində.
Mən başa ümumiyyətcə solo çalmaqda zəhləm gedir. Niyə belə? Niyə? Mən orkestrada istəyirəm, xoşlayıram. Daha çox Big Band mühitində istəyirsiniz. Big Band-də götürüm alətimi, otururum. Solo nömrələrdə çıxış edirəm. No, belə tək çıxım qrupa ilə nəsə biraz ürəmi yatmadım. Hani bir arzu, həmişə arzulurum ki, bir yaxşı bir Big Band-də mən çalışım. Aha. Bu mənim arzum idi. No, təəssüf ki, bizdə belə orkestrlər belə yaranmadı. Bizdə Big Band ənənələri olub, yəni biz götürsək Taketovu, Kuliyev Niyazinin yaratdığı o Big Band-i, sonra kino teatrlarda olan orkestrləri biz misal göstərə bilərik. Hətta mən bilirəm, vaxtilə Sovet dövründə Sumqayıtda belə bir orkestr var, var Big Band-lər yəni, olub. Yəni, sadəcə bu Big Band musiqisində olan maraq nəinki Azərbaycanda, bütün dünyada biraz azalır. Çünki musiqi o qədər genişlənib və rəngarəng olub ki, bugün o musiqi, bax, siz ifa edirsiniz bugün Big Band-də. Tamaşaçı gənclərdə buna maraq var, hiss edirsiniz mi, yoxsa yox? Yox. Yəni, belə bir təsəvvür yaranmır ki, özünüz özünüz üçün ifa edirsiniz? Yaranır. Yaranır. Uşaqlara, cavanlara deyirəm, qulağısın da, qulağısın mənə, zapisləri götürün, YouTube-da, şükür Allah, YouTube var, Google var, neysə, yəni, o qədər informasiya var. Big Band-lər var, Winton var, Salisin Big Band-ı olsun. Bizim vaxtımızda belə informasiya yox idi. Biz ancaq plastinka alırdıq, Ghost American tuturduq radiyona. Yüzlə balayla. İndi maşallah o qədər informasiya var. Qulaqsın da, qulaqsın, qulaqsın olur. Hadi mən bəlkə həmin Big Band-lərdə bir qədər yeniliklər etmək lazımdır. Tutaq ki, yeni gənclərin diqqətini çəkmək. Məsələn, Gordon Goodwin Big Fat Band. Mən onun çıxışını izlədim Lvovda Leopolis Jazz Festivalda. Bugün ən aktual aktual Big Band-lərindən biridir dünyanın. Gordon Goodwin Big Fat Band-də çox maraqlı elementlər. Həm Latino gedişləri, həm Maxim musiqisindən gələn drive, bir qədər o Gordon Goodwin-in özünün səhnədəki jestləri, hərəkətləri. Bəlkə bu mənada etsək, biraz gənclərin diqqətini çəkmək. Razıyam, razıyam. Ancaq Big Band gərək Big Band olsun. Yəni, 4 tane truba olmalıdır, 4 tane trombon olmalıdır, 5 tane saksafon olmalıdır və ritm qrupa, ritm çəkisi olmalıdır mütləq. Ancaq bizim orkestrdə 3 tane truba, 1 tane trombon. Musiqi çatışmazlığı var. Musiqi çatışmazlığı da. Mən indi, təzə məni təyin edirlər, mən nəsə istəyirəm eləyim. Aydın müəllim, bu çox məsuliyyətli və maraqlı bir işdir. Mənə gəlir ki, Big Band-də çalışmaq bu bir zövqlüdür. Sizin dediyiniz kimi, və gərək o işi sevəsən. Big Band xüsusi sevgi və məhəbbət tələb edən bir caz stilistikasıdır. Hansı ki, ötən əsrin 30-cu illərində olan Big Band-ləri xatırlaya bilər dünya Big Band-lərindən, Glenn Miller-in, məşhur Big Band, Count Basie-nin orkestri ola bilər. Orkestrda çox idi. Dixieland-dən tutmuş da ki, Artie Shaw, Benny Goodman və s. Yəni, bu ənənələr müasir dövrdə də müəyyən mənada davam edir. Mən inanıram ki, sizin bu orkestriniz, dirijor olduğunuz orkestr maraqlı çıxışlarla yadda qalacaq və Azərbaycan televiziyasının bu orkestrinin çıxışının bir nümunəsi ilə biz sizə hələlik deyəcəyik. Aydın müəllim, sizə uğurlar və yeni-yeni yaradıcılıq töhfələrini sizdən gözləyirik. Çox sağ olun, Atıf, çox sağ olun. Əziz caz sevərlər, caz ulduzları verilişinin bu dəfəki qonağı Azərbaycan televiziyasının tərkibində fəaliyyət göstərən Estrada Simfonik Orkestrinin dirijoru, Respublikamızın əməkdar artisti Aydın Manaflı idi. Biz onunla həm retro caz mühiti barəsində, həm də müasir Estrada caz musiqisi barəsində danışdıq. Gələn görüşlərə qədər, hələlik.